Hər kəsə salam. Dim toplusundan məhlullar bölməsinə yeni əlavə olunmuş səhifə 149-dakı 68-ci sualın izahına baxaq. Müəyyən temperaturda maqnezium sulfatın suda doymuş məhlulun 252 qramında 12,4 mol oksigen atomu var. Həmin temperaturda maqnezium sulfatın həll olma əmsalını hesablayın və duzlu hidrozini nəzərə almayın. Demək, maqnezium sulfatın suda məhlul deyirsə, yəni bu nədən ibarətdir? Maqnezium sulfatdan və sudan. Və biz bilmirik burada nə qədər maqnezium sulfat var, nə qədər su. Birinə x mol yazaq, birinə y mol yazaq. Və bizə deyir ki, bu məhlul 252 qramdır. Yəni hər bir maddənin emerini əmsalına vuraq. 120x üstəgəl 18y, bu bizim qarşılığımızın ümumi kütləsi 252 qramdır. Və deyir ki, 12,4 mol oksigen atomu var. Maqnezium sulfatda 4 oksigen atomu var, vururuq əmsalına 4x. Suda 1 oksigen atomu var, vururuq əmsalına y. Bərabərdir 12,4. Buradan tapırıq y bərabərdir 12,4 minus 4x. Y-in bu qiymətini gətirib burada yerinə yazdırıq. 120x üstəgəl 18 vurulsun. 12,4 minus 4x bərabərdir 252. Buradan da x bərabər olacaq 0,6-ya. X-in bu qiymətini gətirib burada yerinə yazsaq, y bərabərdir 12,4 minus 4 vurulsun 0,6, y-də olacaq 10. Yəni bizim məhlulumuz nədən ibarət imiş? 0,6 mol maqnezium sulfatdan və 10 mol sudan. İndi deyir ki, həmin temperaturda maqnezium sulfatın həll olma əmsalını hesablayın. Yəni KH nəyə bərabərdir? Həll olan bölünsün su vurulsun 1000. Həll olanımız nə qədərdir? Maqnezium sulfatın molu 0,6 vur, emeri 120. Suyun əmsalı 10 vururuq, daha doğrusu molunu vururuq kütləsinə 18-ə. Vururuq da 1000-ə, edəcək KH-ımız 400.